Sehirli Nağıllar. Əziz balalar, indi Ofeliya nənəniz sizə maraqlı bir nağıl danışacaq. Kirpi və Tülkü. Biri vardı, biri yoxdu. Bir dənə ağıllı kirpi ilə hiləgər bir tülkü vardı. Kirpi ilə tülkü bir-biri ilə çox dost idilər və uzun illərdir birlikdə yaşayırdılar. Onlar hər gün Kösə Akayın hininə girib, onun bir toyuğunu oğurlayıb qarınlarını doyuzdurdular. Günlərin bir günü Kösə Akay onlara tələ qurdu. Hinin qarşısında dərin bir çuxur qazıdı. Çuxur görünməsin deyə üstünü də çör-çöplə örtdü. Gecənin yarısı tülkü ilə kirpi yenə toyuq oğurlamaq üçün gəldilər. Gizlicə qapıya yaxınlaşmaq istəyərkən ikisi də çuxura düşdü. Tülkü ilə kirpi Kösənin bu hiləgərliyinə mətəl qaldılar. Çuxurdan çıxmağa imkan yox idi. Artıq neynəmək olar? Çox fikirləşdilər. Amma heç fikirləşməyin də faydası yox idi. Çünki çuxur çox dərin idi. Kirpi dedi, belə olmaz dostum, belə olmaz. Sən məni ağzına al, qaldır çuxurdan yuxarıya at. Mən yuxarıya çıxdıqdan sonra iplə səni çəkib çıxararam. Tülkü razılaşdı və kirpinin ağzına alıb var gücü ilə yuxarıya atdı. Kirpi çuxurdan çıxdıqdan sonra tülkiyə sağ ol dostum, sağ ol, salamat qal deyib çıxıb getdi. Tülkü məhtəl qaldı. Kirpinin nə üçün belə etdiyini başa düşmədi. Artıq səhər də açılırdı. Tülkü çuxurdan çıxa bilmədi. Bir az sonra Kösə Akay gəlib onu görəcəkdi. Tülkü bir az fikirləşdikdən sonra dayan hələ, dayan. Bəlkə bu Kösəni aladım deyib ağzını əydi, özünü ölülüyə vurdu və arxası üstə yatdı. Azərbaycan Radiosu 105 FM. Bir az sonra Kösə Akay gəldi. Baxdı ki, çuxurda ölü bir tülkü var. Kösə Akay sevinərək, "Hə, təliyə düşdünmü hiləgər, qəbərdinmi? Neçə vaxtı mənim toyuqlarımı yiyən sənsən. Demək, indi mən də sənin xəzindən paltoma yaxalıq vuraram," deyib tülkünün quyruğundan tutub onu çuxurdan çıxartdı və atdı. Tülkü çuxurdan çıxan kimi sıçrayıb qalxdı. "Sağ ol, sağ ol, Kösə ağa, sağ ol." Paltona yaxalığı bir də çuxura düşdüyüm zaman vurarsan deyib dağa tərəf qaçaraq gözdən itdi. Kösə Akay tülkünün arxasınca baxa-baxa qaldı. Bu bəladan xilas olduqdan sonra tülkü dağlarda uzun müddət gəzib dolandı. Bir gün səhər dağın ətəyindən keçərkən köhnə dostu kirpi ilə qarşılaşdı. Tülkü xoruzlanaraq ona dedi, "Belə dostluğumu olar,
Senin dostluğun öyle bu idi. Kirpi cevap verdi. Çok garibe senin dostluğun, ne oldu? Orada sana nece kömek edebilirdim ki? He? Tülkü çok gazeplendi ve dedi. Senin kimi dostum olmaqdansa elə olmasa yaxşıdır, kirpi dedi. Sən olmasaydın, mən o çora heç düşməzdim axı. İkisi də ayrılıb hərə bir tərəfə getdi. Siz balalar, nağılımız da burada bitdi. Gecəniz xeyrə qalsın, yuxunuz şirin olsun. Yuxu bilməz gözlərim, durmuşam keşimdə. Səslənir beşimdə Lay lay həyatım lay lay Qolun qanadın lay Düşməz adım dilimdən Dolanır ayağım başına Heç dözə bilmərəm mən Gözlərinin yaşı Mm-hmm.